Ölkə başçısının sərəncamına əsasən martın 1-dən minimum aylıq əmək haqqının məbləği 50 manat artırılaraq 130 manatdan 180 manata qaldırılıb. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlının sözlərinə görə, 600 minə dək vətəndaşın faydalanacağı sərəncam əhalinin rifah səviyyəsinin yaxşılaşdırılması üçün mühüm addımdır. Minimum əmək haqqının artması 600 min insanın əmək haqqlarının artırılmasına birbaşa təsir göstərəcəkdir. Bu insanlardan 450 min nəfəri dövlət sektorunda çalışan insanlardır. Eyni zamanda özəl sektorda da 150 min nəfər insanın əmək haqqları 20%-ə qədər artacaqdır və beləliklə ölkə üzrə orta əmək haqqı səviyyəsi 10%-ə qədər yüksələcəkdir. Əmək haqqının bu şəkildə artmasının ən təqdirə layiq tərəfi ondan ibarətdir ki, burada əmək haqqları daha çox az təminatlı təbəqələr üzrə artacaqdır. Yəni, daha çox az təminatlı təbəqələrin maaşları daha çox artacaqdır, nəinki yüksək maaş alan insanların. Bu isə ölkədə sosial bərabərsizlik indeksini ifadə edən Gini əmsalının onsuz da aşağı həddini daha da aşağı salacaqdır və əhali qrupları arasında sosial bərabərliyi daha da gücləndirəcəkdir. Minimum əmək haqqının artırılmasına dövlət büdcəsindən bu il 335 milyon manat, növbəti illərdə isə 400 milyon manat əlavə vəsait yönəldiləcək. Bu dəfəki artım sosial ədalət kriteriyalarına görə də diqqət çəkir. Çünki xüsusən də ki, dövlət sektorunda əmək haqqısı artan insanların böyük əksəriyyəti xanımlar olduğuna görə bu fərq, yəni kişilərlə qadınların arasındakı əmək haqqı səviyyələri arasındakı fərq daha da azalacaqdır. Bu dəyişiklik həmçinin ölkədə ümumi daxili məhsulun artmasına imkan yaradacaq. Çünki ölkədə tələbin həcmi genişlənir və nəzərə alanda ki, ölkədə aparılan iqtisadi islahatlar nəticəsində ixracın stimullaşması, idxalın əvəz olunması siyasəti aparılır. Onda artan əmək haqqının məhz Azərbaycanın yerli məhsullarının realizasiyası nöqteyi nəzərindən çox böyük bir əhəmiyyəti var ki, bu vəsait yenidən ölkədə qalacaqdır. Və bu, minimum əmək haqqının artmasının birbaşa ümumi daxili məhsula müsbət təsirini qiymətləndirir. Vüsal Qasımlı onu da əlavə etdi ki, ölkə üzrə 400 min nəfər 180 manata qədər əmək haqqı alır. Onların 67%-i, yəni 270 mini dövlət sektorunda çalışır. Bu sərəncamdan sonra isə minimum aylıq əmək haqqı yaşayış minimumuna bərabərləşir və orta əmək haqqının 33%-ni təşkil edir. Əhməd Məmmədov, Xəyyam Nizamoğlu, ATV Xəbər.